Hacamet Paşa'nın en lezzetli temalarını size teklif edin. Saat 12'den akşam 20'ye çekimi size hizmet gösteren, ünvanımıza gelebilmeyenlerse eve çatdırılma mümkün olan en lezzetli temaları size bəxş edən yüksek seviyyədə hizmet münasib qiymətlər, göz oxşayan məkan. Hamısı Novbahar'da cəmlənir, əziz dostlar. Sabah sevgililer günü, özel sevgililer gününe hazırlaşıb Novbahar. Həm qiymətlərin münasibliyinə, həm də sürprizlərlə dolu bir sevgililer günü yaşamaq istəyirsinizsə 14 fevral sabah ora gedə bilərsiniz. Həftənin 6 gün saat 20-dən 23-ə kimi oraya yaxınlaşan dinləyicilər bizə 15% indirim qazanacaq. Daha doğrusu 15% indirim deyəcək orada. Və təbii ki... 23 yanvardan 14 fevral tarixinə kimi idmanın proqramının radar yarışına iştirak edib günün qalibi olan dinləyicilər. Mobil telefon qazanmaqla yanaşı, restorana kupon, ətir və gül kupon əldə edəcək. Bugün son gündür, 6 finalçımız var. Biz VAR'a baxdıq, VAR'da Amil Azad, Aygün xanım qalib oldu və beləliklə Amil Azad Emili Duyğu İradə xanımla bərabər Aygün xanım 6 iştirakçımız, 3 xanım, 3 bəy dinləyicimiz. Mobil telefon almaq istəyirsinizsə bir ayaq saxlayın, yaşaraq etməyin, bizə qalib olun, günün qalib olun. Sabah mobil telefonu kim qazanacaq? Restorana kuponu, ətir, gül kuponu kimə gedəcək, bunu biz sabah biləcəyik. Ağası Nəsirovla birlikdə həm gözəl musiqilər, həm də maraqlı söhbət və finalımız olacaq. Həftənin şənbə günü Tofiq Babanın 83 yaşını qeyd edəcəyik. Gələn həftə ikinci gün isə debat layihəmiz olacaq. Həftənin 6 günü saat 20-də idmanda proqramını dinləyə bilərsiniz. Telefon 104 Space radiosunda. 3W Space FM.com saytından ölkənizdən asılı olmayaraq bizi bölgənizdən asılı olmayaraq da rahat dinləyə bilərsiniz. İdmanda Instagram səhifəsində canlımıza başlamışıq və eyni zamanda idmanda YouTube, YouTube kanalımız var. Kanalımıza abunə ola bilərsiniz və işlərimizi izləyə bilərsiniz. 051-542-8107 WhatsApp nömrəmizə də yaza bilərsiniz. Günün sualı Yıldar. Günün sualı. Ölüm. Ölüm, bu ölüm ki var. Bu ölümdən qorxursuz mu, yoxsa yox? Və yaxud da ölümdən qorxmaq lazımdır, yoxsa yox? Daha lakonik mövzu budur. Ölümdən qorxmaq lazımdır mı, yoxsa yox, hörmətli dinləyənlər? 596-71-04 və radar yarışı 50 saniyə ərzində A hərfini istifadə eləmirsiniz. 3 saniyədən geç cavab vermirsiniz. Bir sözü yalnız bir dəfə deyirsiniz və günün qalibi olursunuz. Finala yüksəlirsiniz. Bu qədər asan. Əslində... İkili biz mövzu var idi bugün üçün. Hı-hı. Bunu seçdik. Bunu seçdik. O bir mövzuda gələn efirlərə. Məncə bu da maraqlı sualdır. Yəni, düzdür, indi hər kəs özünə məxsus sual verəcək. Sadəcə bilmək istəyirik. Həqiqətən qorxursunuz yoxsa yox. Amma normalda kim qorxmur ki? Ya, ölümdən qorxmaq lazım deyə yox. Və yaxud da o qədər gözəl işlər görürsünüz ki, o qədər xeyirxah, o qədər belə... mükəmməl insansız ki, deyirsiniz, qardaş, ölümdür də, gəlib mənə yaxalayacaq, niyə də qorxuram, o dünyaya gidəndə anlama açıq gedəcək, niyə də qorxmalıyam, ölümdən? Bəli, bu da ola bilər. Bizim radar yarışmamız var, 596-71-04 zəng vuraraq yarışmamızda iştirak edə bilərsiniz, anlar da mövzunu səsləndirdi. Bugün də son gündür deyilən, bir bağcı da sizi sıxmamağa çalışacaq. Bəli, bugün biraz şanslar ola bilər. Humanistik biraz. Ola bilər. Bugün İtaliya, Kupa İtaliya'da oyun Milan var. Milan Juventus. Milan Juventus'un oyunu var. Maraqlı oyun. Verona onu da bilməyən Juventus Milan'ı da biləcək mi? Verona onu da bilməyən Juventus bilmirəm Milan olacaq yoxsa yox. Amma təkli oyundu. Təkli oyundu. Milan'ı meydandı. Bəli, Milan'ı meydandı. Mən vəziyyətə baxmaq istəyirəm. Görün, başqa kimlər var? Külən Inter Napoli'ni məqlub elədi. Napoli Inter'i məqlub elədi. Kubokda. Bu arada siz 596-71-04 şəhər telefonuna zəng edin. Ölümdən qorxmaq lazımdır, yoxsa yox və yaxud da radar yarışında iştirak edin. Günün qalibi olun. Sabah finalımızdır. Finalda bir xoşbəxt dinləyici mobil telefon, bir dinləyici 30 manatlıq restorana kupon, bir dinləyici ətir, bir dinləyici gül kuponu ödəyəcək 40 manatlıq. Bəli, bildiyimiz kimi bu yarın finaldır artıq. Anar dediyi kimi Napoli Inter məğlub edib finala yüksəldi. Milan Juventus öz meydanda qəbul edib. Finala görə hansı İtalyan klubu çıxacaq? Mənə elə gəlir Anar Juventus çıxacaq. Düzdür, İbrahimovic amili var, amma nə qədər də olsa artıq yaş öz sözünü deyir. Düzdür, Inter çempionatda Inter'in oyunda İbrahimovicin qolu var idi. Ümumiyyətlə İbrahimovic elə bir hücumçudur ki, yaşından asılı olmayaraq rəqib müdafiə üçün hər zaman baş ağrısı olur. Əvvəlki İbrahimovicdir mi? Əvvəlki İbrahimovic olmasa da, amma yenə də İbrahimovicdir. Milanda da Piatek var idi, hücumçu. Mənə elə gəlir ki, Piatek o deyil. Yəni, yetərincə
istədiyimiz Milan istədiyi hücumçu deyil. İbrahimovic lazım idi. Amma artıq yeni İbrahimoviclər lazımdır, Ronaldo var, Messilər lazımdır. Katanic'e yeni elçi düşmüşük. Harda yönsüz, yöndəmsiz, özünü bilen, bilmeyen, işinin uğuru olan, İraq millisinin baş meclisi olan Katanic istəyirik. Ya Slovenyalı Katanic kime lazımdı, qurban olum sizə? Kime lazımdı Katanic mənim millimin başına gələcək? Bu içlərdən də çəkmiridi. Prasneçki, Yurçeviç, içləri Maskeviç sevirdi. Qardaş, indi də Katanic istəyirik. Katanic kime lazımdı? Səhid və Ərəbistan, İraq millilərinin başında olub. Kimə lazımdır, qardaş? Kimə lazımdır Katanic? Bəli, bu da elçi düşdüyümüz digər baş məşqçi. İndi görək, daha bir... Avcını bəyənmirdi, indi Katanic. Yaxşı, Avcı onunla toy gedirəsi. Müqayisədə hansını istəyərdir? Heç biri. Hər kişinin... Hətta dünən efirdə dinləyəcək qarşılarında dedim ki, qardaş, niyə Katanicilər, avcılar, mavcılar olacaq? Gündürə Nur Əsəd gəlsin baş məşqçi olur. Katanicə verdiyimiz pulu verin, onu 10% yaxşı da idarə eləyər. 100%. Mən inanıram. Bir aya biz Avropa çempionatına gedəcəyik. İnanıram. Salam, necəsiz? Ölməkdən qorxmuram, amma sorğu sualdan üzü ağ çıxmamaqdan qorxuram. Allah hər kəsi o biri dünyada sorğudan üzü ağ çıxmağa nəsib etsin inşallah. Amin, amma biz detallara varmadan ölümlə qorxmaq lazımdır, yoxsa yox? Bunu Fidan xanım yazmışdı. Fidan xanım da Instagramda yazır ki, salam, necəsiz? Mən pisəm, çox pisəm. Niyə? Səbəb nədir Gülay xanım pis olmağınızın? Ölümlə bağlı mı? Bizim mövzu ilə bağlı pis əhvaldasınız, yoxsa necə? Əziz dostlar, 596-71-04, radar yarışı 50 saniyə ərzində ərfinə istifadə eləmirsiniz, 3 saniyədən geç cavab vermirsiniz, bir sözü bir dəfə deyirsiniz, harada tıxac var, hal-hazırda harada tıxac var, biz də məlumatlandırıq. Bu o demək deyil ki, bizim artıq finalçılarımız var, sizə şans yoxdur, xeyr, belə bir fikir yoxdur. 4 hədiyə, qardaş. Bəli, 4 hədiyəmiz var. Yəni, siz də şansımızı sınaya bilərsiniz. 596-71-04-də zəng vuraraq yarışmada iştirak edirsiniz. WhatsApp-ımızla aktivdir 051-542-81-07. İdmanında başlığı altında olan Instagram səhifəmiz də aktivdir. Hal-hazırda canlı olaraq bizi izləyirsiniz. Hələ heç nə yazmıyor. Harada tıxac var, əcəba, mənə maraqlı bu dəqiqə. Ha tərəfdə tıxac var, sürücülər maşını saxlamışsınız. Deyirsiniz ki, ya, bu tıxac qutarardı da. Başının ən çox... Girişi çıxışında olur, düz mərkəzdə də olur. Radiomuzun qabağında da biraz tıxac var. Bəli, 28 yox, insan tıxacı idi. Bəli, yazanlara baxmaq istəyirəm. 051-542-81-07 WhatsApp, İdmanda Instagram, səhifəsi İdmanda YouzdaFM YouTube kanalımız var. Kanalımıza abunə ola bilərsiniz. 3W-Space-Fun müqtazından bizi dinləyə bilərsiniz. Dəyişilməz şəhər telefonumuz 596-71-04. Ölümlə qorxmaq lazımdır, yoxsa yox. Yoxsa radar yarışını iştirak eləmək istəyirsiniz. 50 dəqiqə ərzində ayətini istifadə eləməyin. 3 saniyədən geç cavab verməyin. Bir sizi yalnız bir dəfə istifadə edin və salam. Bu sözü, bu sualı bəlkə də mən axırda verməli idim. Zəng var, qəbul edəcək. Qəbul edək. Alo. Alo. Salam. Salam, anasın. Necəsiz? Çox sağ olun, Gülay. Bəli, mənəm. Gülay, niyə pissən? Efirdən sonra bəlkə deyərəm. Ha, sirli danışır. Bəli. Tək ki, hər şey yaxşı olsun, yaxşıqa doğru olsun, inşallah. Çox sağ olun. Yaxşı olar. İnşallah, elə güman edirəm, hər şey yaxşı olacaq. Sabah ki, bayramımız mübarək. Bugünkü radio günümüz mübarək. Çox sağ olun. Təşəkkürlər. Çox sağ olun. Təbrik etdiyinizə görə. Biz də sizi sabahki günlə bağlı təbrik edirik. Ümumiyyətlə, təbrik eləyən olacaq sizi, yoxsa? Yox, olmayacaq. Niyə? Çünki yoxdur, o yüzden. Yoxdur. Bir az axtarmısınız mı? Etməmişəm də. Ehtiyaca yoxdur. Xeyr. Yaxşı, sualımız... Sevirəm, yəni, dostlarıma əksəf olma, yəni, belə, amma yəni, sırf işləyək... Şəxs olaraq, bəli. Sualımız, ölümə hazır... Necə edin sualımız? Ölümə... Sən niyə danışmışsın? Ölümdən qorxmaq lazımdır, yoxsa yox? Alo. Ölümdən qorxmaq lazımdır, yoxsa yox? Belə deyək. Yox, ölümün gözünə dik baxmaq lazımdır. Qorxmursunuz? Heç də. Yəni, gündə milyon dəfə ölüb dirilən insan bir dəfə ölməkdən mi qorxacaq? Maraqlı danışır, Gülay. Bu mövzunu uzatmaq olar, amma
Biz yarışa. Radara başlayalım. Ne yarış? Ne oldu ya? Yarış. Hanımlar ve canavlar, siz de zengin evlersiniz. 596-71-04'de başladık. Cülay adın? He, Cülay. Haradasın Cülay? Şəhərdə. Səni ən çox nə əsəbləşdirir? Gəzmək. Haranı gəzmək? Gəncəni. Çox gəzməyi sevirsən? Sevmirəm. Kimlə gəzməyi sevirsən daha doğrusu? Sevdiyimlə. Sevdiyinlə. Sevdiyin var? Keçdi. Deməzdim. Üzülürsən amma vaxt etdi. Sıra sizdədir. 596-71-04 şəhər telefonu aktivdir. Radar yarışıdır. 50 saniyə vaxtınız var. Ayətdən istifadə eləmirsiniz. 3 saniyədən geri cavab vermirsiniz. Bir sözü yalnız bir dəfə deyirsiniz xanımlar və cənablar. Ölümdən qorxmaq lazımdır. Yoxsa yox, əziz dostlar. 051-542-8107 WhatsApp nömrəsi 596-71-04 şəhər telefonu idmanda Instagram səhifəsi 3W.SFM.az-dan bizi ölkənizdən və bölgənizdən asılı olmayaraq rahatlıqla dinləməyə yanaşı. Eyni zamanda idmanda 104FM YouTube kanalımız var. Kanalımıza abunə ola bilərsiniz. Xətə bizi dinləyici gözləyir. Axşamınız xeyirli olsun. Axşamınız xeyir dostlar. Stribitel qoşublar mənə. Bəli? Stribitel qoşublar mənə. Maşallah. Necəsiz? Həmişə belə olarsınız. Çox gözəl. Ölümdən qorxmaq lazımdır yoxsa yox? Şürürlər bəlbədə salam deyirəm. Aleyküm salam. Ölümdən qorxsaq da qorxmasa da ölüm haqdır. Ölüm haqdır. Valla kiminki tez olar, kiminki gec olar, onu Allah bilər. Qorxmasa bu demək deyil ki, ölüm bizi haqlamayacaq. Bizim sorğumuz, ölümdən qorxmaq lazımdır yoxsa yox? Hə yoxsa yox? Yox, qorxmaq lazım deyil. Yox. Barcelona'dan qorxmaq lazımdır yoxsa yox? Barcelona qorxmaq lazımdır bəli. Özəti yaxşı qorxmaq lazım, çünki Barcelona yavaş-yavaş deyirsən oyunu tapmaq istəyir. Bəli, bəli. Amma mən sizin nəzərinizə çatdırıram. Mən sizin nəzərinizə çatdırıram. Düzdür, sevindirici bir xəbər də oxudum. Mən Suarez aprelin sonuna kimi. Lazım deyil, qardaşım. Heç lazım deyil bizə. Apreldə gələn kimə lazımdır? Bəli, o heç lazım da olmasın. Yox, niyə? Bütün müdafiəçilər qollanır. Sizə özümsü lazımdır. Amma biz bəd xəbər də sizin nəzərinizə çatdırım ki, Kiram bəy, Inter nəhəngini, İtaliya nəhəngini. Niyə onu deyirsiniz amma demirsiniz bir Lecce-yə məğlub olan bir Napoli var. Oyun arasında fərq var. Siz özür görürsünüz ki, Barcelona bir görürsünüz, axıncı yer tutan o komandaya məğlub olur. Amma Real kimi? Canavarları, o top 5 deyil. İstədiyi kimi onlarla bacarır. Yəni, oyun oyun arasında fərq var. Onu demək olmaz ki, Napoli bunu təbii, gerek... təbii. Mən sizə bir şey deyim də, əslində qızıq olaraq demirəm, amma nədənsə içimdə bir qəribə bir his var ki, Napoli sürətli komandadır da, əksinə çox güclü oynayır. Düzdür, Barcelona da adamın üstündə Allah verir. Əllə keçsə, oynayarlar. Var mı bir dinləyicə qoşulsun evirə desin ki, mən Anar Nəbi ilə iddiaya girirəm, Napoli Barcelona keçəcək, mərcə girərəm. Mən özüm də mərcə girərəm. Yox, bu Barcelona uçsa, mən orada çox sağ olun. İndiki dönəmdə heç nə demirəm. Amma bundan sonraki mərhələdə mən səninlə mütləq girəcəm mərcə. Təbii ki, Lyon Juventusu keçəcək. Lyonla düşsə Barsa da demirəm. Barsa olan yerdə biz bəx komanda deyilik də, gedək Lyonla düşək. Bizim qabağımızı mən ədalətli yoldaşım. Liverpool. Bəlkə Liverpool bizlə düşsə, mən sizdən çox razıyam. Aha, daha sonra? Liverpool uda bilər. Daha sonra? Siz demir ki, Real adlayacaq. Yox, Real adlayacaq. Real bacarmayacaq Barcelona. Realı mən rəqib görmürəm. İkrəm bəy. Qədər. Neçədən komandanı görüşməlidir, görüşəcəkdir. Real bir həftə ərzində iki sənsin oyuna çıxacaq. 26 fevral, City 1 mart Barcelona. İkrəm bəy, siz ümid edirsiniz ki, Realı Barsaya qədər kimlərsə, hansı güclü çayırlar. City 10 qabağını alacaq. İnandırıcı. Hətta. Mən real olaraq demirəm, mən City-ni keçməyimizə inanıram, amma Napoli-ni keçməyinə inanmıram. Barcelona Napoli keçərdi, amma Real City-ni keçməyə bilər. Və bu mövzunu bitirmək üçün də Devrünün bir ifadəsini səsləndirmək istəyirəm. Deyir ki, əgər Çempionlar Liqasını əgər qazanmaq istəyirsənsə, ən güclünü məğlub etməlisən. City güclüdürmü? Bunu City güclünü məğlub etmək lazımdır. Ən güclünü məğlub etməlisən. Ən güclü kimdir? Təbii ki, Real.
Çempiyonattan da aşırı. Şampiyonlar Ligası. Şampiyonlar Ligası. Gol bağ bitirdi. Yok İkram Bey. Sen de değil. Stefan var canım. Yok De Bruyne diyor bunu De Bruyne. City'nin futbolcusu. Ha yo ben de bir ha sen de değil. Anladım. Gelin bu debrülleri mebrülleri koyak ileri radara. Bir dakika. Mən səsimi alma ona. Yo, estağfurullah. Bir dakika. Estağfurullah. Bir imkan vermedi ki. Mən... Əslində siz nəyə qoyub nəyə danışırsınız? Çempion Juventusdur. Onu görməyəcəksiniz. O mümkünsüz. Onun o Juventusun çempion olmağı Azərbaycan paytaxtı Bakıya qarın yağması deməkdir. Yağlıdır. Üç komada var. Nədir? Barcelona, Liverpool. Juventus hesabda var mı ümumiyyətlə ya Rəbbi? Var mı hesabda? Ümumiyyətlə var mı? Yoxdur. Ola bilməz. Mümkün deyil. Yaxşı. Juventusun çempion olmağı Azərbaycan futbolunun düzəlməsidir. Ömrünün xəstəsinə dəyməsin. Ay neçə yaşım var idi Juventus çempion olmağı? Heç onda dünyada yox idi. Həqiqə yox idi. 96'da. Hə yox 2 yaşım var idi. 92 yaş. Heç bağçaya getmirdim onda. Getmirdim. Sen de bahçeye gitmedim ya Rabbi. Çok yaralı yerdi. Ama biraz kesse siz de çatırsınız. Başlayalım. Başladık. Vur lan. Ay İkram Bey, nedir bu Juventus alıblar? Ne bileyim. Çempiyonlar? Yok. Hiç olmaz. Yaxşı, böyle səmmi sual. Real çempiyon olursa Barsa? Liverpool. Salah yoxsa Mane? Necə? Salah yoxsa Mane? Heç biri. A yoxsa? A. B. Ay, İkram Bey, haradasınız? Evdə. Ne yiyirsiniz evdə? Yemək yiyirəm. Sabah nə günüdür? Sabah şənbə, super! Uduzdunuz. Sabah şənbə. Hətta bizə deyirəm, şənbədə A hərfi var. Yəni, biz uçucu olduq. Ya, Barcelonalar olsa Real Juventus kimi deyil. Yəni, səhvib oynanırlar. Offside-dən qol vuranda damırlar. Kim vurdu? Sən nə danışırsın? Kim vurdu və boynunu almadı ki, offside-dən qol oldu? Zəng var. Çıxarma. Alo. Salam, mənim. Salam, mənim. Kimlə danışırıq? Elvin'le. Necə say Elvin? Heydarov. Sağ olun, yaxşı. Yox. İlk dəfə danışırıq Elvin'lə? İlk dəfədir. Yox, bir iki dəfə danışırıq. Ay Elvin. Bəli. Ölümdən qorxmaq lazımdır yoxsa yox? Ölümdən yox, amma elədiyimiz günahlardan qorxmaq lazımdır. Yaxşı. De görüm onda bizə kataniçlər, mataniçlər, pataniçlər bizə lazımdır yığmanın başına. Onlardan sayıda nəm Samir Əliyev, nə Ulubitlər elə gəlsə özümüzünkilər daha yaxşı olar. Radara başlıyor. Başlıyor. Başladık. Kim gelsin yığmanın başına? Dəqiq bilmirəm. Dəqiq bilmirsiniz. Soyadınız necədir? Quliyev. Bəli. Adınız nə idi? Elvin. Övladınız var? Yox. Ay Elvin. Bəli. Bu ikinci bəli idi. Bəli, diqqətli olmaq lazımdır. İkinci bəli. Sıra sizdədir. 596-71-04. Bugün... Çox asan deyir, deyil mi? Özlə. İki dəfə bəli soruşdunuz. Özlə, sən düşürsən onun arxasınıza. Yox, bugün dinləyicilərə qarşı çox səxavətli olacaq. Çünki axırıncı finalımızda. Alo. Kimsə telefon orada mübarizə aparır. Kimlə danışırıq? Alo. Salam. Axşamınız xeyir. Kimlə danışırıq? Anar müəllim. Kimlə danışırıq? Eldar müəllimi də salamlayıram. Əleyküm salam. Kimlə danışırıq? Kimlə danışırıq? Sürən günləri mən zəng eləmişdim. Tağıyev Qüdrətdir. Qüdrət bəy, ölümdən qorxmaq lazımdır yoxsa yox? Heç vaxtı. Başlayaq radara. Üzr istəyirəm. Mən oynamaqsın, zəng eləməmişəm. Sizinlə danışmaqsın zəng eləmişəm. Zənglərimiz çoxdur, bacardığınız qədər qısa eləyək. Sizinizə heyran. Əstağfurullah. Futboldan, əgər neçə dəqiqə olar mənə danışmaq, mümkündür, danışaq. Nə danışaq? Yaxşı. Qısa eləyək, zənglərimiz çoxdur. Gəlin, Kataniç yığmanın başına gətirmək istəyirlər. Nədir münasibətiniz? Bir dəqiqə, Fəfəyəm üçün sizin adamım. Nə alım? Sə
Səsə uzanam. Katanic radion başına, milliyin başına gətirmək istəyirlər. Nədir fikriniz? Nə düşünürsünüz? Qeydi bir deyəsə radion səsini almağa. Alo. Ay qardaş, eşidirsiniz. Adı nədir dinləyicimizin? Demir adam. Adınızı deyin Zəhmət olmasa. Mənim adınızı deyin Zəhmət olmasa. Adım Dağlı Balasıdır. Dağlı balasın. Yəni adınız belədir. Adınızı deyin Zəhmət. Qüdrət də, bəli, bəli. Ay qardaş, indi günən yediyim bir adımda deyirəm. Mən yazığı hardan günahlandırırsınız? Ay Qüdrət bəy, deyin görək, Katanici gətirmək istəyirlər yığmanın başına. Razısınız yoxsa ya razı deyilsiniz? Gəlsin, gəlməsin. Dünən də rahat eləmədim sizi. Yox, sağ olun. Tək işləyirsiniz, düzdürü yox. Nə deyir? Necə? Dünən tək idiniz. Bəli, dünən anar tək idi. Bugün cütəm. Bugün ay qardaş, Katanic. Abdullah dünən Abdullah idi, bugün Katanicdir. Gəlsin, gəlməsin. Gəlmədi, imtina eləyib. Hə, düz eləyib, düz eləyib. İndi Katanic istəyirlər, gəlsin, gəlməsin. Gəlsin, özümüzdəki gəlsin də, çörəyi özümüzdəkinə verəyik. Düz deyir, təşəkkürlər, sıra sizdədir, 596-71-04. Zənglərimiz hədsiz çoxdur, o yüzdən dinləyicilər bizi üzrlə hesab eləsin. Bəli. Çox sağ olsun. Onun xüsusilə debat vaxtı, yəni zənglərimiz hər gün qəbul edirik. Futbolla danışdığımız bir i̇kinci zamanda gün, zəhmət olmasa, gün. Bəli, əlaqə saxlayın. Çünki digər dinləyicilərin vaxtına girir. Xəttə dinləyici var. Alo. Qalamanak. Allah bu toyu xoşbəxt eləsin. Yalnız Zəkir Acının səsini alın. Adım var. Necəsiniz, Ay Cəbrahim? Həmişə birinci yığırdınız, bu dəfə üçüncü yığmısınız. Nə idiniz? Yətər, tələsmə. Nöş. Ay Cəbrail bəy, ölümdən qorxmaq lazımdır yoxsa yox? Təmiz adam gəlir, önünə qorxmasın. Ha, bu əla cümləydi. Müthiş cümləydi. Təmiz adam ölümdən qorxmamalıdır. Kikli adam da qorxmalıdır. Hə, Allahını sevməyən peyğəmbər tanımayan adamlar qorxsunlar. Bəli. Başlayalım yarışa. Görək, nəyimisiniz ki, belə enerjili olacaqsınız yarışda? Başladıq. Qardaş, nəyimisiniz? Başladıq. Borş. Borş yemisiniz. Borşun içində nə olur? Kələm olur. Aha. Aha. Ət. Ət olur. Borşa ət gedir. Bəli, olur. Necə? Borşa ət gedir. Yaxşı, hansı yeməyi sevmirsiniz? Ad yeməklər var ki. Ad? A var idi. Nə yeməklər? A dediniz. A işitdik. Çox... Ən yaxşı. Nəsə A. Ən yaxşı. Ki unutmadı, qardaş. Variant yoxdur. Təşəkkürlər. Bax, çatlayaq. 596-71-0. Həm kifayə qədər zaman getdi. Hə. Həm də ki, orada A işitdim, amma sözü tam işitdim. Ən yaxşı dedi də. Sonra da ən yaxşı düzəltmək istədi, amma alıb. Sıra sizdədir. 596-71-0-də radar yarışıda 50 saniyəsində ayrıqdan istifadə eləmirsiniz, 3 saniyədən geç cavab vermirsiniz, bir sözü yalnız bir dəfə deyirsiniz, eyni zamanda günün sualı ölümdən qorxmaq lazımdır, yoxsa yox? Bəli, bu adı həqiqətən də gözləyirik, daha doğrusu bu zəngi gözləyirik ki, Cəbrəli yoxdur. Tələsmə. Nə deyirdin sən? Yəni Cəbrəli bəy, elə dinləyəcəyimiz var ki, onları sanki eşitməsən, sanki böyük bir boşluq var. Zəngi var? Yoxdur. 596-71-0-dır da, devdir. 051-542-81-07 WhatsApp nömrəsi, 051-542-81-07, 596-71-04, bugün fevralın 13 həftənin 4-cü günü dəziz dostlar, ölümdən qorxmaq lazımdır, yoxsa yox, və eyni zamanda bizə deyin görək, 50 saniyəsində AF-nə istifadə eləmirsiniz, 3 saniyədən gecə cavab vermirsiniz, bir sözü yalnız bir dəfə deyirsiniz və qalib olursunuz. Və transfer xəbəri var. Məncə bu səsküylü xəbər. Dünən amma mən birini oxudum ha. Hakim Zeyş getdi şeyə. Zeyş elə onu deyəcəydim. Hə, dünən oxudum onu. Zeyş getdi şeyə. Kesi ona anda aldı. Hətta ayaqsın qapçısını. Kesi artıq heyət yığır. Lampard. Daniel Veş'in avtomobili oğurlandı. Hə, oğurladılar onu da. Təəssüflər. PSG-dən Real'a transfer əngəli. PSG imkan vermir. Real Mbappé-ni alsın. Xəttə dinləyici var. Alo. Elvin Eydarov, necəsiz? Çox sağ olun, siz necəsiz? Ay Elvin! Buyurun. Ölümdən qorxmaq lazımdır, yoxsa yox? Ölümün elə adı gələndə adam özü qorxur. Elə maraqlı. Siz qorxursunuz ölümdən? Olanda olacaq da, nə vaxtsa, hamının başına gələn bir şey. Katanici də yığmağın başına gətirmək istəyirlər. Kimi? Katanici, görsək ki, ismini də duymamışıq. Yox, heç işitməmişəm. Başlayaq. Başladıq. Ay Elvin, işlər necə gedir? Şükür. Katanici tanıyırsınız? Xeyr. Gəlsin yığmanın başına? Gəlməsin. Gəlməsin. Niyə gəlməsin? Gəlməsin də. Gəlməsin də.
Gelmesin gelmesin de eyni şeydi. Hansı idmanları? Gelmesin gelmesin de eyni şeydi. Yoksa yok. Gelmesin gelmesin de. Eynidir. Eynidir. Teşekkürler. Teşekkürler. Peşit olsan 6-71-04. Ben hazırlaşırdım. Aslında eyni mənə. Orada bir de əlavəsi var. Yani, evet. O yüzden. Reala qalib gelmesek qovula bilərəm. Gvardiola yazıb bunu. Düzdür. Aslında məncə də artıq Gvardiolanın vaxtıydı. Alo. Alo. Salam. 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 Kimle danışırıq? Sabirdir danışırıq. Sabir Bey, necəsiz? Çox sağ olun. Səsimiz uzaqdan gəlir, biraz zəhmət olsa yaxınlaşır. Bir daha? Aha, biz azalmışdı. ölümdən qorxmaq lazımdır, yoxsa yox? Yox. Niyə görə? Olsa insan hər gecə yatır, ölürdü, sabah da dirilir. Yarışa bilərik? Danışa bilərik. Ha, sən niyə yox? Ha, yaxşı yox. Başladık. Necəsiz? Pis. Niyə? Elə. Nəyə görə? De, elə derken niyə pissiz? Nə baş verib pissiz? Bildiyiniz kimi. Mən bilmirəm heç nəyi. Bilmədiyimiz nədir? Pis olmamızın səbəbi nədir? Bilmirəm. Ya, bilmirsiniz pissiz? Niyə bilmirsiniz ki, niyə görə pissiz? Sən mənim kimi. Sən mənim kimi. Sənin kimi, tamam. Adımız nə idi, bilmədim. Adım. Adım. Oy səni. Teşekkürler. Yaşlı ki tez bağlayırıq. Büyüdü, büyüdü. Görün dedi. Bu da görün. 596-71-04 aktivdir. Manda Instagram, sayfası 051-542-8107 WhatsApp nömrəsidir. Ölümlə qorxmaq lazımdır yoxsa yox. Və radar yaşı. Eşq olsun qardaşlara, Eldar və Anar bəy, Allahın salamı olsun sizlərə. Bunu Rauf yazır Instagramdan. Hal-hazırda Türkiyədədir. Bizdən də ateşli salamlar ətrafındakı dostlarla bir yerdə gəzməyə. Salamlar və sevgilər, təşəkkürlər. Bizdən də salamlar olsun qardaşlarımıza. Mobil telefon qazanmaq istəyirsinizsə və yaxud da yenisini əldə etmək istəyirsə, mobil telefonunuz xarab olubsa bir ayaq saxlayın, 596-71-04-də zəng edin. Bugün son gündə 50 saniyə ərzində radar yarışına iştirak edin, 3 saniyədən geç cavab verməyin, bir sözü bir dəfə deyirsiniz, A hərfindən ümumiyyətlə istifadə eləmirsiniz. Məncə bu şansı əldən vermək olmaz. Bəli, sabah finalda 6 finalçımız, 3 xanım, 3 bəyimiz var. Bəli, sonuncu günümüzdür. Bugün də müəyyən bir güzəştlər. Olacaq. Bəli. Bəli, ola bilər. Zəng vuracam amma çətin suallar verməyim. Hətta dinləyici var. Fidan xanım deyir. Alo. Alo. Salam. Xeyr. Tamilla xanım. Xoş gəlmisiniz. Bəli, yaxşı. Necəsiz? Yaxşıyam. Boş bişirmisiniz? Yox. Nə bişirmisiniz? Kiftə. Kiftə. Eldar ürəyə gedir ha kiftə yeyir. Bəli, bəli, həqiqətən. Sevirəm. Hər axşam efirdən sonra kiftə yeyir. Ay Tamilla xanım, ölümdən qorxmaq lazımdır yoxsa yox? Ölüm bir dəfə gəlir, amma biz onu ömür boyu gözləyirik. Ölüm qorxusu ölümün özündən də əzablıdır. Qorxusu? Ölüm qorxusu, bəli. Siz qorxursunuz? Çox. Yarışaq? Yarışaq. Uğurlar sizə. Başladıq. Sabah nə günüdür, ay Tamilla xanım? Cümə. Yox, gün olaraq, 14 fevral nə günüdür? Əlamətlər gündür. Elə deyirlər. Ola bilsin. Ola bilsin. Ola, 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 a var. Ola bilsin. Başlamışdıq, düzdür mü? Başlamışdıq. Hə? Bəli, bəli. Başlamışdıq. Kiftə yandı qazda. Gedin qaza. Sizə neş olsun. Təşəkkürlər. Sıra sizdədir, 596-71-04-də aktiv. Ola bilsin. Əleyküm salam, qardaşlar. Yazır bunu Nimi... Nimi. Nimi əmi. Bəli, Nimi əmi. Adı altında bir izləyicimiz var. Amma izləyirik sizləri. Var. Bir dəqiqə təşəkkür edirik. Qardaşlar, burada əla qar yağır. Türkiyədə əla qar yağır. Hə, Şivasda da 52 santılı qar yağmışdır. Gələndə bizə də gətiriniz. Elə bir iki əriməsin yolda. Alo. Salam, mələküm. Salam, mələküm. Danışırıq. Nəsəsən, Anar? Sağ olun. Kiminlə danışırıq? Mənəm, Rəşad. Hə, Qızıl Rəşad. Salam ay qardaş. Salam ay qardaş. Ölümdən qorxmaq lazımdır yoxsa yox? Qardaş, qorxmaq lazımdır. Niyə? Çünki ölümdən qorxmayan insan deyil. Yəni mənim bütün
işlerim gözeldirse, mən Allah'a çıkamsa, günahım demek olar azdırsa, yox o heç kız olabilmez, can insan yoxdur. Mən ümumiyyətlə xeyriyyətçiyəmse, mən belə səxavətli insanamsa, hamıya kömək eləyəmsə, Allah'la deyib otururamsa, onun dediklərinə zil heç ne eləmirəmsə, mən niyə Allah'da ölümdən qorxmalıyam? Ölüm haqdır, ölümdən qorxmaq lazımdır, onu bilmək lazımdır ki Allah var. Allah var elbette ki. Ben de ölümden korkmak lazım. Günahı çok olan da ölümden korkur, az olan da ölümden korkur. Niye onda? Söz yoktu. Günahı az olan, günahı çok olandan korkmalıdır ölümüne. Hamı korkmalıdır. Hamı korkmalıdır. Reşat çok günah eder yoksa? Vallahi günahsız insan yoktu kardeşim. Sonuncu defa ne etmişsiniz günah? Bilereyden. Ben çalışıyorum vallahi günah işletmeyeyim. İşletmeyeyim. Radarda oynayaq. Sizə görə ən böyük günah hansıdır? Nədir? Sizə görə ən böyük günah hansıdır? Nədir? Vallahi nə deyim. Tamam, başladı. Başlayaq radara. Necə? Başlayalım. Necə, necə, bir dəqiqə, necə? Allah. Eşidirik siz, buyurun. Fikrinizi bitirin, nəsə deyirdiniz. Yox, yox, başlayaq. Tamam, başlayaq. Başladıq. Rəşad bəy, necəsiniz? Yaxşı. Yaxşı, təşəkkürlər. Yaxşı. Orada dedilər yaxşı, bu da dedi yaxşı. Sıra sizdədir. 596-71-04 aktivdir. Əziz dostlar, ölümdən qorxmaq lazımdır yoxsa yox, yoxsa radar yarışına iştirak eləmək istəyirsiniz? Təbii ki, təbii ki, onlar sənin fikirləri və qatılıram mən də. Deyə, mənə o çatmır, heç də qalsa. Yəni, mənim günahım çoxdursa, sənin günahın azdırsa, düzdür, o tərəzi ilə falan ölçülmür. Amma hər halda da baxırıq ki, sən daha humanist, xeyriyyətçi, belə deyək də, bütün Allahın dediklərini edirsən də, zil heç bir şey eləmirsən də, eləsən də çox az olur, amma mən xırt deyil kimi günah içindəyəm. Mən ölümdən qorxmalıyam, amma sən qorxmamalısan məyə gəl ki. Təbii ki, sənin dediklərində də yəni, doğrudur sənin dediyində, amma bir tərəfi var ki, heç kəs bilmir, istər savab işləyən şəxs, istər günah edən şəxs ki, nəticə nə olacaq? Bilən yalnız Allahdır. Xəttə dinləyici var, qısa bir şey də toxunum. TQTK-nın imtahanı indikadı ilə dim gedirdi, dövlət imtahan mərkəzi. Sən savadlısan, oxumusan, hazırlaşmışsan falan filan, imtahana gedəndə də qorxmursan. Bilirsən ki, nə düşəcək, yazacaq. Mən amma heç hazırlaşsam da belə oxumamışam, bütün günü ifadəmi görürsünüz, amma varalanmışam, heç ki, aynı azını da qanmıram. Amma əlbəttə mən imtahana gedəndə qorxacağam. Mən qorxacağam imtahana gedəndə. Alo. Salam, mənə kim aradı? Hacı bəy, necəsiniz? Çox sağ olun, şükür Allah. Ölümdən qorxmaq lazımdır, yoxsa yox? Yeni şehir gələcək. Bütün beşəriyyət yaşamaq istəyir, əlbəttə. Ya, yaşamaq istəyir, amma qorxmasın ölümdən. Yox, ölüm belə şeydir ki, kilinliysən də dünya özünə, heç kimi görmürsən, bu təbiidir, bu aydın məsəldir. Yox, ölümdən qorxaq, yoxsa yox? Bəzi hallarda, hə, bəzi hallarda yox. Başlayaq. Başlayaq. Başladıq. Hacı bəy, ölümdən qorxursunuz? Xeyr. Niyə? Belə də. Necə belə də? Yəni, qorxmamağınızın səbəbi nədir? Çox gec. Çox gec oldu, təşəkkürlər. Niftaliyev yazır, biz də Türkiyədən sizi salamlayırıq. Və aleyküm salam. Aha, yəqin bir yerdədir dostlar. Biz də hər kəsi salamlayırıq. Türk qardaşlarımıza da öz salamlarımızı bildiririk. Fəttə dinləyici var. Fəttə də dinləyici var. Alo, nə oldu, dinləyici gözləmədi bizi. Tələsmə, tələsmə. Yox, var idi, dəstəyə astı, səbir çatmadım. 596-71-04 aktivdir. Alo. Alo. Salam, qardaş. Aleyküm, salam. Bir bağcı daha yaxın danışaq. Bilirəm, qulaqlıqla danışırsınız, amma bir bağcı daha yaxın danışaq. Kimlə danışırıq? İmran bəy, avtomobil saxlayaq, nə olar, 50 manat cərimələnməyəsiniz. Aha. Ay, İmran, nə ilə məşğulsunuz? Taksi sürücüsü. Taksi sürücüsü. Özəl də, yəni, şirkət? Şirkət. Ay, İmran, ilk dəfə də dinləyirsən, ilk dəfə də qoşulursan. İlk dəfə də qoşuluram, belə bir ilə yaxın dinləyirəm. Aha, nə yaxşı, bugün gərək ölümdən danışardı, qoşulardınız? Ölümdən qorxmaq lazımdır, yoxsa yox? Ölümdən yox, ölümdən sonraki sorğudan oldan məncə qorxmaq lazımdır. O zaman ölümdən qorxmaq lazımdır. Deyil. Yaxşı, dünənin də bir sualı var, deyilə, onu Eldardan da soruşacağım, Qolesindən də soruşacağım. Niyə bu qədər şan şöhrəti sevirik, amma dünyadan gecərkən özümüzdən heç nə aparmırıq? O insanıq da insan etdiyimizə görə. Başlayaq radara. Buyurun. Başladıq. İmran, işlər necə gedir? Əla. Əla. Eldar, niyə şan şöhrəti bu qədər çox sevirik, halbuki dünyadan keçərkən özümüzdə işlə aparmıraq? Ümumiyyətlə, insan nəfsinə qalib gəlməyi bacarmır.
Ona görə dünya malını daha çox sevir. Amma düşünmür ki, insanoğlu vacib olan, daha əhəmiyyətli, daha vacib olan Allah sevgisidir və ondan vacib olan yəni var dövlətdən, mənfəətdən önəmli məncə varlıq da budur. Alo! O zaman nədə ölümdən qorxmaq? Alo! Alo! Salam! Anar bəy! Buyurun! İkinci dəvə sizdən gəlmək mümkündür? Yo. Biraz diqqətli olun. Prodüser diqqətli olun, ay prodüser, yatma orada. 596-71-0 dirdaktiv ölümdən qorxmaq lazımdır yoxsa yox? Və ratar yarışı 50 saniyə ərzində A hərfini istifadə eləmirsiniz. Alo! Deyəcəyim, dinləyici gözləməli. Düzdür, çətin, çox çətin suallar verir. Biz, mən də özüm düşünürəm bu dəqiqə hazırda. Ölümdən qorxmamaq məsələsinə gələndə, mən sənə o sualı verəcəyim. Sən özün qorxursun, yoxsa yox? Mən də... İdeal insan yoxdur təbii, amma mən qorxuram. Mən də açığı, mən nədən qorxuram? Bax, sənə efirdən öncə də dedim. Düzdür, biz bu sual içinə girmirik, amma verəcəyimiz cavabdan, nəticəsindən qorxuram. Sadəcə, ölüm onsuz da hamı üçün də qaçılmazdır. Razıyam. 596-71-0-dır şəhər, 051-542-81-07 WhatsApp, nömrəsi idmanda Instagram, ölümdən qorxmaq lazımdır yoxsa yox və yaxud da radar yarışına iştirak edin, mobil telefon qazanmaq istəyirsinizsə, sabah sevgililər günündə sevdiyiniz şəxsə restorana getmək istəyirsinizsə, 30 manatlıq kupon əldə etmək istəyirsinizsə, ətir və yaxud da 40 manatlıq gül kupon əldə etmək istəyirsinizsə, zəng edə bilərsiniz 596-71-04. Köroğlu Rəhimov küçəsi 3 adı yerləşən 200 ailə məktəbin yanında Novbahar var. Novbahar Azərbaycan mətbəxinin ən ləzzətli təamlarını sizə təqdim edir. Saat 12-dən axşam 23-ə kimi sizə xidmət göstərir. Bura gələ bilməyənlər üzülməsin. Eyni zamanda ləzzətli təamları biz sizə evlərinizə də gətirəcəyik. 012-564-4400 nömrəsində əlaqə saxlaya bilərsiniz. Özəl günlərinizi xoş və əlamətdar günlərinizi bizim banket zallarımıza da qeyd edə bilərsiniz. Həftənin 6 günü saat 20-dən 23-ə kimi Novbahara gedən dinləyicilər 15% endirim qazanacaq. Space Radio idmanının adını verəcəyi halda eyni zamanda bildirə bilərəm ki, sizə Sabah sevgililər günü özəl bir hazırlıq gedirin o baharda. Alo, deyəcədim, dinləyici gözləmədim. Buyur. Mən isə, bilməm, sən bunu dünən oxudun, yoxsa yox. Daha doğrusu, bugünün xəbəridir. İlxan Məmmədov, Rəşad Sadıqovla görüşüb. Mən oxumusam, yoxsa yox. Bugünlərdə... Görüşüm nə deyir ona? İcraçısı İlxan Məmmədovla Qarabağın kapitanı, bu 21 millisinin sabiq baş məhçisi Rəşad Sadıqov arasında görüş keçirilib. Futbolun bugünkü durumu müzakirə ediblər. 2018-ci ilin dekabrından bu tərəfə nə Qurban müəllimlə, nə də ki Rəşad Sadıqovla görüş olmayıb. İlk rəsmi görüşdür aralarında. Təxminən son 1 il, 2 aylıq müddətdə isə tərəflər arasında soyuqluq, bəzi hallarda gərginlik olub. O dərəcədə ki, hətta 2019-cu ilin dekabrında Rəşad Sadıqov verdiyi müsahibəsində konkret ünvan göstərməklə millidən göndərilməsinin futbolla əlaqəli olmadığını söyləmişdi. Sadıqov hər nə qədər emosional biri olsa da bu mövzuda səbirli davranmaqla nadir hallarda danışır və müsbət cəhəti odur ki, oxu atıb yayı gizlətmir. Soyuqqanlı Məmmədov isə usta diplomatlar kimi suallardan hər dəfə məharətlə yayına bilir. Düzdür, bu mənim subyektiv fikrimdir, əlbəttə ki, amma belə bir təklif olsa ki, Rəşada gəl o 21-i təzədən idarə elə. Rəşad, nə olar? Xahiş edirəm, getmə. Xahiş edirəm, səndən getmə. Mən inanmıram getməyin heç. Qurban müəllimin də milliyə qayıdacağını düşünmürəm. Amma məncə qayıdar bir şərtlə ki, dedikləri olsa. O dediklərinin zəmanətini alsan, o zaman get. Ay, Rəşad. Sən çox istəyirəm, özün də bilirsən. Düzdür, bəli, çox istəyirik biz idmanda olaraq. Düzdür, bax, Avropada nə yaxşıdır? Bax, məşqçilər var ki, klubu öz təsirini göstərə bilir. Misal olaraq, Zidanın qayıdışı, biz danışırdıq Zidandan da. O, Perezin qabağına şərtlər qoydu, qayıtdı. Rəşad da eləyirəsin, qurbanlıq da eləyirəsin. Bizim məşqçilər də biraz, yəni, əzəm məşqçilərə baxmamız lazımdır. Şərtləri qoyub qayıtma. Yox, təbii ki, əgər dəvət olarsa. Amma qaldı ki, Qurban müəllimin millidə təsiri necə idi? Az müddət oldu. Nə oldu ki, heç bir il olmadı. Bir komandanı yığmaq istəyirsən, sən mənim bir vaxt lazımdır və başqa bir problemləri də həll etməyimiz lazımdır. Reklama gedirik. Bəli, reklama gedirik. Reklama gedirik. Bu arada siz də 596-71-04 şəhər telefonun zəngin radar yarışına iştirak edin. 50 saniyə ərzində Arifin istifadə eləmirsiniz. 3 saniyədən geç cavab vermirsiniz. Bir sözü yalnız bir dəfə deyirsiniz. Günün qalibi yoxdur. Çox əfsuslar olsun. Amma çox istəyirik ki, bugün son gündür 7, 8, 9 və daha çox finalçılarımız olsun. Eyni zamanda ölümdən qorxmaq lazımdır. Yoxsa yox, reklamlar da sıra buradayır.